Hər vaxtınız xeyir olsun, hörmətli Agrobiznes TV izləyiciləri. Bugün sizə yeni bir agrobiznes ideyası haqqında danışacağıq. Son illər bütün dünyada və Azərbaycanda getdikcə reytingə minən, çox gəliri bir biznes sahəsinə çevrilən göbələk biznesi haqqında danışacağıq. Və mən indi Bakının məşhur kəndlərindən biri olan Saray kəndində Azər Əliyevin bir istixanasındayıq. Burada Azər müəllim İstiridiya göbələyi yetişdirir. Şampinyon göbələyini biz hamımız tanıyırıq, artıq o bizə tanışdı, amma İstiridiya göbələyi artıq yeni bir biznes sahəsi kimi ortaya çıxır. Azər müəllim, xoş gördük. Salam. Hər halda bu biznesin Azərbaycanda ilk təmsilçilərindən birisiniz, ilk qaranquşlardan birisiniz. Gəlin ondan başlayaq ki, bu İstiridiya göbələyi yetişdirmə ideyası hardan ağlınıza gəldi? İstiridiya göbələyi, öncə mən təzə başlayanda bu göbələk işinə məşğul olmaq heç mənim ağlıma gəlməmişdi. Mən yəni Azərbaycanda populyar olan şampinyon göbələyi ilə məşğul olmaq istəyirdim. Sadəcə olaraq mənə məsləhət verdilər ki, dedilər ki, bu sahə Azərbaycanda bu sahə üzrə boşluq var. Bir özüm bir yoxluyum, maraqlandım bir ilə yaxın göbələk barədə. Rusiyadan, Ukraynadan, Türkiyədən məlumatlar topladım. Texnologiyasını çalışdım mənimsəyim, internet resurslarından, texnologlarla, müəyyən ölkələrdən texnologlarla danışdım. Və belə qərara gəldim ki, bir bunu yoxlayım. Təzə-təzə olaraq az həcmdə, az parçalarla. Nəticəsini verdi, uğurlu da oldu. Qərara gəldim ki, bu sahəni daha da genişləndirib. İndi də gördüyünüz kimi maşallah. Maşallah, böyük bir yerdir, əməlli başlı. Biz buna nə deyək, istixana mı deyək, yoxsa... İstixana əslində bu düzgün sayımı, bu təsarrufat belə gəlir, nəyə görəm? İstixanada adətən biz öyrəşmişik, isti olsun. İsti olur, burada soyuq. Burada əksinə soyuq olmalıdır. Çünki bu göbələk yaz-bahar, yaz-payız fəslində təbiətdə daha çox bizə rast gəlinir. Ona görə də biz məcburən o göbələk əldə etmək üçün il boyu, hər gün olaraq həmin o lazım olan iqlimi, temperaturu, rütubəti, İşıqlığı, qaranlığı, yəni hansı bir iqlim lazım, onu gərək biz onun üçün yaradaq. İstəyir inkubasiya dövründə olsun, istəyir kultivasiya dövründə olsun. Bax, indi biz yaydır, çöldə hava istəyir, amma içəridə kifayət qədər soyuqdur. Yəqin izləyicilər hiss eləyir, burada bir soyuq hava var. Burada nə qədər mənfi temperatur var? Burada mənfi temperatur hal-hazırda mənfi yox, burada müsbət 17-dir. Müsbət 17. Çünki mənfidə, belə deyib, göbələk, istəyir göbələk ştamlarına uyğun olaraq 12 dərəcədən yay ştamlarına 25 dərəcəyə kimi məhsul verə bilir. Bizə payız ştamlarıdır deyək, biz əsasən əkirik. Bunlar soyuğu xoşdur. Bəli, payız ştamlarını əkirik. Biz ona görə də biz il boyu burada saxlayırıq 17-18 dərəcə. Bəli, ondan qoymuruq qalxsın. Ondan qoymuruq qalxmağa, ondan da qoymuruq aşağı düşmək. Çünki temperatur qalxanda göbələkdə quruma prosesi gedir və göbələk başlayır tez bir mühitdə məhsul verməyə. Tez bir mühitdə məhsul verməyə də biznes nöqtəyə cəhətdən əlverişli deyək. Çünki nəyə görə? Göbələkdə bioloji qocalma prosesi gedir. Göbələk artıq öz sporlarını, toxumlarını havaya buraxır. Onda da həm göbələn çəksal aşağı düşür, həm də saxlanma müddəti azalır. Biz burada baxırıq, bu kisələrdə əkilir. Yəqin ki, texnologiyası belədir ki, kompost hazırlanır, xüsusi kompost və bunun toxumları onun içərinin şampinyon göbələndə olduğu kimi bir-bir əkilir. Bu texnologiyanı aça bilərsinizmi? Nədən başlayıb? Deməli, əsas bunun kompostu substrat belə deyək də, Veşinkada substrat deyilir. Substrat müxtəlif xam malda hazırlan bilir. Bu ola bilər. Buğda samanı ola bilsin, bu ola bilsin, pambığın şulka deyilən, yəni çiğidi artıq yağı çıxarılmış çiğidi, şulkadan ola bilər. Ağacın apilka deyil, apilkasında əkilə bilər. Yonlarında əkilə bilər. Amma bizdə əsasən əkilir buğda samanında. Çünki nəyə görə? Buğda samanı bizim ölkədə hər zaman var deyək. Düzdür, biz adətən əkənlərə məsləhət görürük və məsləhət də bilər pambuq şulkasında. Sadəcə pambuq şulkasının sezon mövsümü deyək. Mövsümü tapıldığı üçün ona görə biraz problemlər yaranır. Ona görə biz il boyu əkirik buğda samanında. Buğda samanı 5-7 cm fraksiyalara doğranılır, saman doğrayanına. Ona müəyyən qatqılar qatırıb. Qatqılar nədən ibarətdir? Kəpəkdir, lazımi dərəcədə pH-ı normasını saxlamaq üçün əhəng vurulur, buffer zorunu yaratmaq üçün mel gips vurulur,
artıq nəmi çəkmək üçün. Ona görə kisələr ağ görünür də? Yox, kisələr ağ görünmək ona görə artıq bu kisə tam ağarıb miteli, yəni tam göbələyin mit toxumudur bu. Ona görə. Bəli, tam bu ağ tam göbələkdir. Bunun üstü də içi də tam göbələkdir. Toxum yox, sadəcə kəsiklərdən, bu kəsik perforasiya yerlərindən o göbələk özü üçün yer tapıb belə deyək də yetişir. Bir oradan çıxmır. Bəli, göbəyin xüsusiyyətidir. Saman pasterizasiya olunur. Yəni qaynadılır. Onun da müxtəlif növləri var, texnologiya var, steril qaydada var, pasterizasiya, var kserotermiya üsulu, var burt deyilər, burt sistemi ilə hazırlanır. Biz əsasən üstün tuturuq pasterizasiya nəyə görə? Çünki pasterizasiya həm ucuz başa gəlir, həm də ki, əlverişlidir, ona görə ki, tez bir vaxtda xam malı substratı hazırlaya bilir. Pasterizasiya da temperaturu başlayır 58.8-dən. Mövsümə uyğun olaraq 70 dərəcədə ola bilər, 75 dərəcədə ola bilər. İndi asılı çöldəki havadan. Qış vaxtına çox vaxt 75 hətta olur 80 dərəcəyə kimi çatdırırıq biz pasterizasiya temperaturunu. O indi burada kisənin tərkibini siz açdınız. Bir kisənin ümumi kütləsi nə qədər əmələ gəlir? Bir kisənin deməli substrat olaraq 8.5-9 kilodur. Kilogram. Bəli. Məhsuldarlıq da olur 15-20% bir kisədə. Bəli, yəni kisənin substratın 15-20% o qədər 2 dalğaya. Göbələk düzdür, 5, 6, hətta 7 dalğaya kimi məhsul verə bilir. Sadəcə olaraq rentabil nöqtəyə cəhətdən 2 dalğadan artıq saxlamaq sərfələnir. Çünki hər dalğı ilə məhsuldarlıq aşağı düşür. O dalğa dediyi zamana bölə bilərikmi? Məsələn, bir kisəni neçə həftə məhsul götürür? Deməli, adətən inkubasiya dövrü bir kisənin 15-20 gün arası gedir. Ştama dəyişir. Ştama əsasən dəyişir. 15-20 gün arası. İnkubasiya dövründən sonra kisə keçirilir. Yəni inkubasiya bizim inkubasiya otağı ayrıdır. Orada tam başqa şəraitlər yaradılır. Orada biz göbələk üçün belə yerin altı şəraiti yaradılmışıq. Orada qaranlıq. Sən ora qoyub sonra qaytarırsan. Bəli. Orada qaranlıq mühitdir. Orada temperatur da biraz yüksəkdir, 22 dərəcəlik. Orada rütubət də başqadır. 15-16 gün inkubasiya dövründən sonra biz artıq görürük bizim kisə tam belə ağarır. Tam artıq miteli ilə ağarır. Ağarandan sonra biz kisəni keçiririk bura kultivasiyaya. Burada artıq yerin üstü şərait yaradırıq. Burada temperatur başqa, işıqlıqdır. Yəni rütubət də tam başqadır. Burada göbələk elə bir ki öz yetkinlik dövrünə çatır və başlayır məhsul verməyə. Dalğalar arası isə 10-12 gün arası çəkir. Bəli. Bir dalğa verir. Hətta düzdür, ştamdan da çox şanslıdır. Elə ştam var ki, 7 günə də verir. Elə ştam var ki, 10 günə də məhsul verir dalğa arası. Deməli, iqlim burada kondisionerlərdən, borulardan, soyuq və yaxud qışda olaraq isti havanın gəlməsi, yəni onu təmin eləmək, dumanı təmin eləmək. Çünki göbələk havadan qidalanır, yəni rütubəti havadan götürür. Biz ona görə havanı həmişə nəmləndiririk. Onu da xüsusi avadanlıqlar var, onların vasitəsinə yəni biz təmin edirik. Buranın bu ərazi, yəni harada ki göbələk çıxır, buranın ərazi 200 kvadratdır. Burada iki kanal tipli 60.000 BTU deyilir hərəsi kondisioner, iki 150 kvadrat hərəsi olan duman aparatı. Yəni, yayda bu iqlimi yaradır. Və yerdən də, misal üçün, belə deyək, göbələk özü çıxanda həmişə karbon dioksid qazı ifraz edir. Karbon dioksid qazı da ağır qaz olduğu üçün həmişə yerə yatır deyə. Yerdən də biz borular qoymuşuq, ayrıca hava motorları həmin yerdə olan karbon dioksidi soğurur, çölə aparır. Sonra bu çıxdaş olur da kisələr. Bəli, kisələr hamısı çıxdaş olunur. Düzdür, bizdə ölkədə biraz o sahə tam inkişaf olunmuyor. Zibilini aratırsınız. Hə, biz zibili heç nə, zibil maşını çağırıq, yüklüyü aparır. Amma, misal üçün, Rusiyada bunu kompost, yəni yenidən emal edir. Sahələrə, misal üçün, bunu kompost hazırlayırlar, kartof sahələrində vururlar, kartof sahəsi üstündən. Hətta bəzi ölkələrdə, Ukraynada səhv eləmirəm isə, Kaliforniya soxulcanlarına bunu yem kimi belə ki, ola biohumus hazırlasınlar. Amma biz atırıq. Biz atırıq, çünki bəli, bizdə o dərəcədə texnologiyalar yoxdur. Bu göbələk özü
belə deyək də, bir 10 ildə Azərbaycanda. Yeni sahədir. Yeni sahədir. Kütləvi olaraq son 2 ildir. Son 2 ildir. Bəli, o da bizim sahəmizdə. Bəs yoldaşlar ki, müəyyən yoldaşlar sizə həvəsləndi ki, ay Azər müəllim, gecir buna, bu sahə boşdur. Siz nə düşündünüz? Bir qorxmadınız mı ki, girərəm və saytım batar qardaş? Risk hər bir işdə var. İstəyir illərlə sınanmış iş olsun, istəyir yeni iş olsun. Sadəcə olaraq bazarı araşdırdım. Bazarda boşluğu görərək mən... Tələbatı gördünüz. Tələbatı da gördüm və bazarda da boşluğu görərək mən bu işə qərarlaşdım. Əzir-əzir, görürsünüz Azərbaycanda nə qədər maraqlı, axtarışlı olan bizim düşüncə insanları var. Bax, onlardan biri ilə Azər müəllimlə istiridə göbələyin yetişdirilmə texnologiyası haqqında sizə danışırıq. Daha maraqlı cavablar biraz verilişimizin sonraki hissəsində olacaq. Hökmən bu yayınlarımızı bəyənin, paylaşın. Yeni biznes ideyası axtaran insanları biz bu ideyaları daha çox çatdırmış olaq.